Bakı Şəhər İcra Hakimiyyətinin sabiq başçısı Hacıbala Abutalıbovun oğlu İsrafil Abutalıbov İstanbul'da tarixi binayı qanunsuz şəkildə müdaxilə edərək orada bərpa işlər aparıb. Unikal xəbər verir ki, İstanbul Büyükşəhər Bələdiyyəsinə, Fatih Bələdiyyəsinə, Ekologiya və Şəhər Salma Nazirliyinə və Vəqiflər Ümumi Müdürlüyünə edilən şikayətlərdən sonra binada lazım yoxlamalar aparılıb və qanunsuz əlavələrin olduğu müəyyən edilib. Lakin heç bir söküntü aparılmayıb.